Təxminən 2 il davam edən pandemiya zamanı bir çox insan özünə qapanıb. Bu isə beynə mənfi təsir göstərir. Bunu nevrologiya və neyrobiologiya mütəxəssisi Dosent Dr. Selin Gün Özmən deyib. Başqa insanların problemlərini dinləyərək o təcrübəyə sahib olmadan həll yollarını tapmaq şansımız varkən, sadəcə özümüzə fokuslanmaq ciddi fəsadlar yaradır. Çətinliklər qarşısında əldə edilən bu təcrübə beyni gücləndirir, kognitiv düşüncəni inkişaf etdirir deyə o bildirir. Mütəxəssis probleminin asan çıxış yolu seçmək beyindəki məhdud sayda sinir hüceyrələri üçün faydalı olduğunu iddia edir. O qeyd edib ki, gündəlik iş rejimindən kənar çıxmayan insanlar daha çox unutqanlıq, kognitiv problemlər, depressiya və narahatlıqdan əziyyət çəkir.